Sağ olun dostlar. Bildiğimiz kimi Oktyabr ayının üçün 2018. yılda Green Card kaydiyatı başlayıb və kaydiyat hər il olduğu kimi Oktyabr ayının üçündən noyabr ayının 7-sinə kimi davam edəcək və bir ay 3 gün ərzində kaydiyat vaxtı var və bu vaxt ərzində kaydiyatdan keçə bilərsiniz ki, keçən il kaydiyatda biraz sistem çökmüşdü. Qeydiyyat gününü dəyişdilər, amma normalda hər ildə bir dəfə qeydiyyat olur və qeydiyyatın nəticələri may ayının üçündə açıqlanır. Mən bu barədə video çəkmişdim qeydiyyat barəsində, amma bir çox suallar gəldi və qərara gəldim ki, yenidən bir video çəkim və həmin sualları da cavablayım. İlk öncə Green Card qeydiyyatı üçün rəsmi saytımızdan qeydiyyatdan keçəcəm və demək istəyirəm ki, rəsmi sayt tamamilə pulsuzdur və rəsmi sayt Amerikanın saytıdır və developer.state.gov.com yox, gov və saytımıza giririk. Saytımıza girdikdə belə bir pəncərə də açıla bilər və ya ancaq bu bölməni görə bilərsiniz buranı. Bu zaman yeniləyirsiniz, amma hal-hazırda açılır, yəni rahat yeniləyirsiniz və bu yəni qeydiyyat bölümünü görürsünüz. Məsələn, görürəm ki, Internet Explorer-dan istifadə edirsiniz bu proqramdan. Çünki bəzi proqramlarda foto toolsu açmır. Şəkli əvvəldən kəsə bilənlər kəsə bilər. Foto toolsu açırıq. Mən şəkilləri əvvəldən kəsmişəm, amma yenə də hər ehtimala qarşı göstərim bir dənə şəkil necə kəsilir. Məsəl üçün və ən kiçik razmerə gətiririk. Tam ölçüdə crop foto eləyirik və save eləmirəm, yəni save eləmək olar və nümunə şəkillərdir bunlar. Buradan save elədikdən sonra hər hansı bir yerə yaddaşa yazırsınız, ondan sonra qeydiyyatdan keçmək üçün istifadə olunur həmin şəkli. Və biz buradan begin entry eləyirik. Begin entry eləmək üçün də 6 US bir balaca şey istəyir. Keçid kodu kimi bir şeydir. Authorization kodu. Və bax, giriş mərhələsi buradadır. Yəni əsas bizim məlumatlarımızın toplandığı səhifəyə gəldik. Burada bir neçə bölüm var. Ümumilikdə subay adam üçün 14 dənə bölmə var və çox asan suallardır. Yəni heç bir çətin sual yoxdur. Gəl biz hər hansı bir məlumat verəcəm. Məsəl üçün Əli Aliyev. Bu soyaddır. Birinci bölüm soyaddır. Burada gördüyünüz kimi family name və ya last name soyaddır. First name yəni adıdır. Məsəl üçün bin yazıram ki, hər hansı bir Azərbaycanlı ilə qarşılıq düşməsin. Aliyev bin. Middle name Azərbaycanda istifadə olunmur. Gender kişi. Məsəl üçün yanvar ayının biri 1987 məsəl üçün yazıram. Doğum tarixi. İlk öncə month yəni ay Amerikadakı kimi. Yəni sonra gün, sonra il istifadə olunur. Və ondan sonra doğulduğunuz şəhər. Doğulduğunuz şəhər məsəl üçün Quba yazıram. Və doğulduğunuz ölkə. Bu əsas iki məlumat, yəni doğulduğunuz şəhər və ölkə uyğun olmalıdır. İki məlumat, yəni Azərbaycan yazıram ki, yəni başqa ölkədə doğulanlar başqa ölkəni yaza bilərlər. Və burada yazır ki, hər hansı bir, yəni sizin qeydiyyatda uyğunsunuz ya deyilsinizsə, yəni buradan tapa bilirsiniz hansı ölkələr uyğundur ya yox. Bu bizə lazım deyil Azərbaycanda doğulanlar üçün. Və şəkil. Şəkilimizi əlavə eləyək məsəl üçün. Buradan Mr. Bean-in şəklini əlavə edirəm. Bax, ən çox ki, sual gələn yer bu adres yeridir. Birincisi, mən sizə deyim ki, bunun o qədər önəmi yoxdur. Nəyə? Çünki Azərbaycanda mailing sistem istifadə olunmur. Sadəcə və sadəcə, yəni bu sizin qeydiyyatda olduğunuz ünvan deyil. Sadəcə poçt ünvanı, məktub ünvanıdır. Nə istəsəz yazın, istəsəz qarışıq bir şeylər yazın, nə istəsəz yazın, belə bir şey yazın, nə istəyirsiniz yazın. Bunun o qədər önəmi yoxdur. Mən yazıram 100 Təbriz küçəsi məsəl üçün də. Yəni bu nədir? Küçəmizin adı Təbriz küçəsidir. Nərimanovda yerləşən Təbriz küçəsi. Mən bu yəni bunu yazıram yəni hər dəfə də. 100 bu küçənin nömrəsidir. Təbriz küçəsi 100 deyirik. Həmin o 100 bu qabaqda olur. Burada məsəl üçün əgər ev nömrəsi var idisə, məsəl üçün 14. Ev nömrəsi 14, yəni
İkinci mərtəbə, üçüncü mərtəbə, neçə, yeddinci mərtəbə neçədədirsə bura yazırıq. Sonra şəhər yazırıq, Bako. Bundan sonra diskret, bunu boşda saxlaya bilərsiniz və ya mən yazıram ki, Narimanov. Və zip kod. Zip kod, oranın zip kodunu dəqiq bilmirəm, amma təxminən bilirəm, belə bir şey olmalıdır, 1052. Belədir yəni, çünki bu poçtdan istifadə eləmişəm. Zip kodu budur, yəni poçt kodumuz, poçt indeksimiz. Bunu öyrənə bilərsiniz, yəni yaşadığınız bölgənin poçt indeksini ən azından bilməlisiniz. Və Azərbaycan seçirəm. Ölkə. Hal-hazırda burada görürsünüz 9 nömrəli bənddə soruşur. Hal-hazırda bugün harada yaşayırsınız? Azərbaycan yazıram. Mən Amerikada yaşayıram, amma yəni bunu mənim üçün, özüm üçün doldurmam. Azərbaycan. Telefon nömrəsi yerinə məsəl üçün nə bilim 345 10 nəsə bir şey yazdım. E-mail adresinə yazıram ki, məsəl üçün nə bilim @gmail.com. Məsəl üçün nə bilim nə idi bu? Good in olsun da elə bir çətin şeydə yazdım. gmail.com. E-maillərimiz eyni oldu. Bu e-mail əsas bir şeydir. Yəni Azərbaycanda e-mail istifadə edəməyən olmaz yəqin ki. Amma bu yəni çox vacib bir şeydir. Əgər nəyisə unutsanız bundan istifadə edirsiniz. E-mail bu A və B bəndləri, yəni A bəndində e-mail yazırsınız, B bəndində təsdiq edirsiniz. Gəldik bizim ən çox sevdiyimiz bölməyə ki, hansı bölmədir ən çox gələn suallar. Yəni ən yüksək bitirdiyiniz şey, təhsilinizi yazırsınız. Primary school, yəni 9-a qədər olan məktəbdir. High school, no degree. Yəni, məktəbi oxumusunuz, amma tərk olan, ən axırıncı ildən və ya hər hansı bir ildən tərk edəmişsiniz məktəbi. High school, yəni degree, yəni atistatınız varsa. Vocational school, bu şeydir də, peşə məktəbi kimi bir şeydir. Bunu Azərbaycanda doldurmayın. High school yazmağı məsləhətdir, peşə məktəbi bitirənlər. Atistatı olan hər bir kəs high school degree yazsın. Some university courses, yəni universitetdə oxumusunuz, hələ ki şeydə, yəni tam bitirməmisiniz bəzi universitet kurslarını. University degree, yəni universitet diplomunuz varsa, yəni bəzi kursları bitirmisinizsə, universitetdən sonrakı kurslarda, yəni magistraturanın bəzi kurslarını bitirmisinizsə, bunu yazırsınız. Sonra master degree, yəni magistraturanı bitirmisinizsə, diplomunuz varsa bunu yazırsınız. Doktorantura, bunlar şey, buranın heç ehtiyac yoxdur deməyə, yəni doktorantura bitirən ən azından bu iki bölməni doldura biləcək. Bunu məndən soruşmaq ehtiyac yoxdur. Sonra vaxtımı itirmək istəmirəm. Sonra hal-hazırda evlilik statusunuz. Subaysınızsə unmarried, yəni birincini seçirsiniz. Evlisiniz və həyat yoldaşınız Amerikan vətəndaşı deyilsə, ikincini seçirsiniz. Evlisiniz, amma həyat yoldaşınız Amerikan vətəndaşıdırsa, üçüncünü seçirsiniz. Boşanmışsınızsa, dördüncünü seçirsiniz, divorced. Widowed, yəni dulsunuzsa, beşincini seçirsiniz. Yəni, Allah uzaq eləsin, həyat yoldaşınız rəhmətə gedibsə, bunu seçirsiniz. Və legally separated, yəni ki, qanunla ayrılmışsınızsa, qanunla ayrı yaşayırsınızsa, yəni amma şeydə uşaqlarınız da varsa belə deyək də yəni necə deyim bu Amerikaya bir aid bir şeydir yəni əslində bu Azərbaycanda bir yerə belə bir şey yoxdur yəni Azərbaycanda ancaq divorce var boşandın sür. Burada Amerikada biraz başqa cürdür yəni bu lazım deyil də siz divorce deyəsəz bəsdir və uşaqlar mən hal-hazırda married amma yoldaşım not citizen yazıram və uşaqların sayı bir dənə yazıram ki nümunə üçün sizə göstərmək üçün və continue edirik. Subaysınızsa yəni burdan continue eləyəndə söhbət bağlanır. Yəni subaysınızsa bir dənə subay qoyum göstərim sizə. Bundan əvvəlki videoda da var idi. Subaysınızsa söhbət öldü. Yəni burdan bir dənə yoxluyursunuz hamısını, bütün məlumatları və ən aşağı düşüb submit edirsinizsə getdi. Yəni, məlumatlarınız təsdiq olunur. Yox, evlisinizsə ikinci səhifədə artıq sizin ailənizə aid məlumatları soruşur. Ailənizə aid nə soruşur, mən sizə qeyd edeyim. Bir dənə uşaq və bir dənə həyat yoldaşını əlavə elədim. Burada məsəl üçün
Buradan yoldaşını Aliyev seçirəm yenə də. Məsəl üçün adı Jennifer. Middle name yenə boş saxlayıram. Middle name bizdə istifadə olunmur. Fevral ayının 2-si 1983 burada. Cinsi female qadın. Doğulduğu şəhər yazaq Baku. Ölkəni seçirik Azərbaycan və şəkili. Və həyat yoldaşına aid olan məlumatlar budur. Ad, soyad, doğum tarixi, doğum yeri, cinsi və doğum ölkəsi, şəkli. Və uşağına aid məlumatlar. Yenə də yazıram Aliyev, Alex, məsəl üçün də ad, soyad, middle name yenə də istifadə olunmur. 03 Martın 3-ü, məsəl üçün. Gəl bura Martın 21-i yazaq ki, qarışıq düşməsin. Biləsiniz ki, bu gündür, ortadakı gündür və 2006 məsəl üçün. Və cinsi kişi cinsi, doğulduğu yer Baku yazaq. Doğulduğu şəhər, ölkə Azərbaycan və uşağın şəklini də bir dənə qoyduq. Və sizə bir şey də qeyd eləyim, yaddaykən mən sizə nəzərinizə çatdırım. Gəl birinci hissəyə gedək. Və burada ad soyadı yazırsınız, öz adınız və soyadınız. Bu ad soyadı yazanda nəyə diqqət eləmək? Yəni çox adam buna da əlavə sual çıxarır. Burada ad soyadı yazanda qardaş, baxın. Ad soyad buradadır. Azərbaycanda şəxsiyyət vəsiqəsində ad soyad burada olur. Yəni bilmirəm gördünüz ya yox, baxın. Bu yerdə sizin adınız və soyadınız olur. Bütün şəxsiyyət vəsiqələrdə ingilis hərflərindən olur. Burada bu hissədə Azərbaycan hərflərindən olur. Məsəl üçün Əhmədov, məsəl üçün soyadı Əhmədov, Əli burada olur. Amma burada bu hissədə, hansı ki bu gördüyünüz bu qırmızı ilə istifadə olunan hissədə, cəhara getdim. Qırmızı ilə işarə olunan hissədə Əhmədov Əli olur. Yəni bu qədər sadə bir şeydir. Belə. Gəldik qeydiyyata. Qeydiyyatımız da növbəti səhifəyə keçirik. Continue və yenidən növbəti səhifəyə keçirik. Nəyisə boş qoymuşuq deyir. Şəkillər, hə. Bu kimi şəkildir? Uşağın qadının həyat yoldaşının şəkli. Bu gözəl qızın şəklini qoyuruq. Burada uşağın şəklini qoyuruq. Uşaq da nə boyda? Jim Carrey. Və belə. Bunlar da məlumatları yoxlayırıq. Bütün məlumatlar düzgün olar. Submit edirik və qeydiyyatdan keçdi 2000 adına Azərbaycanda. Və bu məlumatı belə kopyalayırsınız ki, və ya print edə bilərsiniz buradan ki, itirməyəsiniz. Bu mənə lazım deyil. Sizə lazım olan məlumatdır. Hansı ki, itirməyin ki, sabah sizə bu gördüyünüz confirmation nömrə ilə qeydiyyatınızı yoxlayacaqsınız. Qalib olmuşsunuz ya yox. Çox sağ olun videonu izlədiyiniz üçün. Təşəkkür edirəm. Güman edirəm ki, bu video sizin köməyinizə çatacaq. Yəni, burada əlavə suallar var idi. Onları cavablandırdım. Və mən həqiqətən düşünürəm ki, bu video daha da sizə köməkliyi göstərəcək. Çox sağ olun. Özünüzə yaxşı baxın.